baxanda mən tərəfə sevgi məhəbbət baxışım, mənə də verir həmin anda cəsarət baxışım. Bir də görürəm nə səbəbdənsə mənə qanlı baxır. Küsərsə həminki gün, edər qiyamət baxışım. Dünyanı qurban eylərəm bir dönüb baxmağına, qoyub ulduzla ayı hüsnünə heyrət baxışım. İnan ki, ölənə qədər mən sənə hörmət eylərəm. Sənə olan eşqimə eyləsə hörmət baxışım. Gözəlim, sən çalış hər addımına diqqət elə. Verməsin valideynlərində xəcalət baxışım. Yol gedərkən də sən ancaq ayağının altına bax. Əhv etmərəm mənə üçün etsə xəyanət baxışım. Bu gözəllikləri gər cəm eləsən sən özündə, bu kədərli sadiqə edər kifayət baxışım.